Mətbuat konfransında BMT-nin məskunlaşma proqramının icraçı direktoru Ana Claudia Rosbach qeyd edib ki, WUF-13 təşkilatın məskunlaşma proqramının bu vaxtadək təşkil etdiyi ən böyük sessiyadır. Ümumdünya şəhərsalma forumu təsis edildikdən sonra BMT-nin Baş Assambleyası tərəfindən əsas platformaya çevrilib. WUF-13 urbanizasiyanın daha sürətlə davam etdiyi bir dövrdə baş verir. Biz Bakıda toplaşaraq Azərbaycanın dayanıqlı inkişafı və regionda rolunu daha aydın görürük. Sessiyada 34 mindən çox iştirakçı, o cümlədən dövlət başçıları, nazirlər, şəhər merləri, BMT rəsmiləri və ekspertlər, biznes, akademik idarələr və vətəndaş cəmiyyəti nümayəndələri qeydiyyatdan keçiblər deyə icraçı direktor vurğulayıb. Rosbach bu qlobal platformada dayanıqlı şəhərləri müzakirə etmək üçün gözəl imkan yaratdığına görə Azərbaycan rəhbərliyinə təşəkkür edib. Bugünkü çətinliklər bizdən daha tez, daha koordinasiyalı və daha inklüziv fəaliyyət tələb edir. Biz Bakıda Azərbaycan hökumətinin ev sahibliyi etdiyi WUF-13-ə toplaşmışıq. Elə bir dövrdəyik ki, dünya dəyişir, böhranlar baş verir, həmçinin gözəl imkanlar da yaranır deyə o əlavə edib. Mətbuat konfransında WUF-13 milli koordinatoru, Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədri Anar Quliyev deyib ki, Dünya Şəhərsalma Forumu şəhərlərimizin gələcəyini necə formalaşacağı ilə bağlı mühüm qlobal platformadır. Burada müxtəlif ölkələrdən olan nümayəndələr, ekspertlər və mütəxəssislər bir araya gələrək urbanizasiya, dayanıqlı inkişaf və müasir şəhər idarəçiliyi ilə bağlı fikir mübadiləsi aparırlar. O bildirib ki, forum çərçivəsində çoxsaylı sessiyalar, tədbirlər və müzakirələr təşkil olunur. Bu platformada geniş ekspertiza və zəngin bilik bazasının formalaşdığını qeyd edən Anar Quliyev vurğulayıb ki, iştirakçılar arasında aparılan bilik və təcrübə mübadiləsi hər kəs üçün faydalı olacaq. Komitə sədrinin sözlərinə görə WUF-13 müxtəlif ölkələrin şəhərsalma təcrübələrinin paylaşılması, innovativ əllərin müzakirəsi və yeni əməkdaşlıq imkanlarının yaradılması baxımından mühüm əhəmiyyət daşıyır. İnanıram ki, bu bilik mübadiləsindən bütün iştirakçılar faydalanacaq və burada əldə olunan təcrübə şəhərlərin daha dayanıqlı və inklüziv inkişafına töhfə verəcək deyə Anar Quliyev əlavə edib. Malaiziyanın Mənzil və Yerli Üzünü İdarə Etmə Naziri, BMT-nin Məskunlaşma Proqramı Assambleyasının prezidenti Kor Ming Nga vurğulayıb ki, şəhərlər sadəcə minalar toplusu deyil, insan hekayələrinin məkanıdır. Urbanizasiya cəmiyyətləri görünməmiş sürətlə dəyişdirir və biz bu prosesə yalnız rəqəmlərlə deyil, insan amili prizmasına yanaşmalıyıq. Nazir bildirib ki, şəhərlər iqtisadi imkanlar, innovasiya və mədəni mübadilə üçün mühüm platformalar yaratsa da, eyni zamanda mənzil çatışmazlığı, iqlim riskləri, sosial bərabərsizlik və infrastrukturla bağlı artan tələblərlə üz-üzədir. Onun sözlərinə görə, xüsusilə həssas əhali qrupları üçün adekvat mənzil çıxışı bugün ən aktual məsələlərdən biri olaraq qalır. Kor Ming Nga qeyd edib ki, WUF-13-ün əsas mövzusu olan hamı üçün mənzil, təhlükəsiz və dayanıqlı şəhərlər və icmalar yanaşması məhz bu çağırışlara cavab verir. Nazir bildirib ki, forum çərçivəsində aparılan müzakirələr şəhərlərin daha inklüziv və dayanıqlı olması üçün praktik yanaşmalara həsr olunub. Mənzil siyasəti və maliyyələşdirmə sahəsində mühüm fikir mübadiləsinin aparılacağı gözlənilir. Kor Ming Nga vurğulayıb ki, Ümumdünya Şəhərsalma Forumu kimi platformalar hökumətlər və tərəfdaşlar arasında təcrübə mübadiləsi və müxtəlif milli və yerli şəraitə uyğun praktik həllərin müəyyənləşdirilməsi baxımından mühüm rol oynayır.